Salam, Real Interview efirdədir. Xocalı soyqırımının üzərindən illər ötdükcə, bəşəriyyətə qarşı yönəlmiş bu dəhşətli cinayətin faktları, əsl həqiqətləri dünya ölkələrindən daha aydın, daha qabarıq şəkildə görünməyə başlayır. Düzdür, elə ölkələr var ki, onlar Xocalı soyqırımını rəsmən tanıyıb və bununla bağlı mütəmadi olaraq bəyanatlar verirlər. Və elə ölkələr də var ki, sözün əsl mənasında Xocalı həqiqətlərinə maraq bu ölkələrdə ildənlə artır. Və şübhəsiz ki, bu birbaşa Xocalı həqiqətlərini öyrənməyə çalışan insanların, ictimai xadimlərin, alimlərin və digər mənsəb sahiblərinin xidmətidir. Və biz hazırda Almaniyaya bağlanmışıq və bizimlə Xocalı həqiqətlərindən, yəni Xocalı həqiqətlərinin Almaniyada necə əks olunmasından məhz Gisen Universitetinin elmi işçisi Mikhail Hess danışacaq. Cənab Hess, hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. Sağ olun. Salam. Cənab Hess, siz Almaniyada yaşayırsınız, orada çalışırsınız və nəzərə alaq ki, Almaniya ilə Azərbaycan arasında çox böyük bir məsafə var, yəni coğrafi baxımından. Ümumiyyətlə, Xocalı həqiqətləri Azərbaycandan uzaq məsafədə yerləşən bir ölkədə, qərb ölkəsində necə qəbul edilir? İnsanların şüurunda, düşüncəsində Xocalı necə qəbul edilir? Məncə, qabaqdan onu qeyd etmək lazım ki, Xocalı barədə Almaniyada və bəlkə də Avropada bilən adamların sayı çox azdır. Yəni, mən onu da demək istəyirəm ki, normal şərtlərdə bizim medialara, televiziyalara çıxmır Xocalı faciəsi. Buna görə Xocalı qətliamı bu və ya o şəkildə Alman kamuoyunun şuuruna yansıyır deyə bir şey demək lazım mümkün deyil. Ona görə ki, o xəbər bilə yox bizdə. Yəni, mənə görə Xocalı faciəsi, soyqırımı, siz necə edəsiniz desək deyin, barədə çox az məlumat var. Ümumiyyətlə, mən kitablarda, gəzdələrdə çox az oxumuşam və mənə görə indiyədək sadəcə olaraq mütəxəssislərin məqalələrində, kitablarında məlumat verilir. Bir də hal-hazırda hər şey internetə də girib və internetdə xüsusiyyətlə Azərbaycan diasporasının törətdiyi, qoyduğu saytlarda bir çox materiallar var, videolar var, məqalələr var, çıxışlar var, yorumlar var. Lakin onu da demək lazım ki, bunların hamısını bütün Avropa cəmiyyəti, bütün Almaniya cəmiyyəti oxumaz. Ona görə mən onu demək istəyirəm ki, bizdə, Almaniyada son 10-15 il ərzində Azərbaycan diasporası, Azərbaycan səfarəti və digər cəmiyyət xadimləri çox yaxşı iş görüblər. Yəni, soyqırım barədə, qədliyən barədə bir neçə tədbir, mitinglər keçirilib Almaniyada, Berlində, rəsmi səviyyədə və qeyri-rəsmi səviyyədə. Lakin məncə gələcəkdə inşallah bu tədbirin sayı daha da artıracaq və çox mühüm bir nöqtə ondadır ki, Xocalı barədə və digər qətliamlar, yəni birinci Qarabağ müharibəsi əsnasında törədilən digər qətliamlar barədə məlumatlar çox mühüm bir nöqtə ondadır ki, o məlumatlar böyük qəzetlər, yəni sadəcə olaraq internetdə deyil, Almaniyanın böyük qəzetlərinə, rəsmi televiziya quruluşuna yansısın ki,
daha da geniş, daha da büyük bir auditoriya kazanılsın. Aha. Cənab Hess, siz ümumiyyətlə bu münaqişəni araşdıran bir alimsiz və çox maraqlı bir məqam yaranır. Məsələ burasındadır ki, Xocalıya qədər ermənilər bir çox bizim qəsəbələrimizdə, kəndlərimizdə qırğınlar törətdilər. Malıbəyli var, Quşçular var, Ağdaban faciəsi var, Ballıqaya və s. Yəni bu siyahı böyükdür. Amma 44 günlük müharibə dövründə Azərbaycan məhz erməni mülki əhalisinə qarşı heç bir qırğın aktı törətmədi. Halbuki ermənilər bu müddətdə Gəncəni, Bərdəni, Tərtəri vurdular. Onlar cəbhə xəttindən kənardaydı. Bax, bunu istəyərdik biraz incələyəsiz, şərh edəsiz. Bu fərqli, iki fərqli situasiyanın. Mən elə başa düşürüm ki, Azərbaycan dövləti, Azərbaycan hükümeti, Azərbaycanlılar ümumiyyətli o 44 günlük müharibədən qabaq, məncə həmişə deyiblər ki, Qarabağ bizimdir, biz onu sülh yoluyla almaq istəyirik, hüquq yoluyla almaq istəyirik. Lakin bu yolda bir nəticə yoxdursa, eninde sonu, biz onu başqa yolla da alacağız. Ve məncə o 44 günlük müharibənin məqsədi oydu ki, Azərbaycan öz torpaqlarının sahibi çıxsın. Yani öz torpaqlarını geri alsın. Neye göre bunu ederken katliam töretsin? Kime faydalı? Hiç kimin bana göre. Buna göre bence orada hiç böyle bir şeyin sebebi de yoktu. Yani öz torpağında neye katliam töresin? Eğer bu mövgeni Ermenilerin tuttuğu mövge ile karşılaştırırsın, yani 30 yıl kabah, birinci Qarabağ müharibesi dediği müharibede, ben onu görürüm ki ve sadece ben bu sadece yani gördüğüm şeyler bazı Ermeni siyasetçilerin ifadesinde de var bunu. O müharibe sadece olarak biz bir bu toprağı almak istedik. Qarabağ bizim olsun dememişler. Aynı vakta bunda başka unsurlar da var. Yani bir gissas hissi hissedilir. Biz öyle bir söz var Serge Sargsyan. Ben onu indi yani her harfini aktarmıyorum ama manası öyledir ki deyip ki ha biz o cür katliamları ona göre törüdük ki Azerbaycanlı başına salınsın ki biz böyle şeyleri biz de törüdük. Yani bir simbol seviyesi var. Mene göre bir terör unsuru var ki o faciələri sebepkar olub. Bəli, və mən burada bir məsələni qeyd edeyim. Çox, özünüz də çox həssas bir məqama gəldiniz, çıxdınız. Yəni, bütün hallarda Xocalı qətliamı bir insan düşüncəsidir və əsrin cinayəti adını alıb. Necə bilirsiniz, bir insan öz düşüncəsində belə bir dəhşətli cinayətə necə gəlib çıxa bilər? Yəni, artıq söhbət ayrı-ayrı fərdlərin düşüncəsindən gedir ki, onlar bu qətliamı törədiblər. Yəni, bu düşüncə sahibi nədən qaynaqlana bilər? Bunun kökündə nə dayanır sizcə? Mənə göre yani bu biraz da ümumiyyətlə beşeriyetle insanlığın əlaqədar bir soru. Necə olar ki bir insan yani biz hamımız bir körpü kimi doğulmuşuq. Elə mi? Yani körpə dil bilmir, Xocalı halda bilmir, Azərbaycan halda bilmir, Ermənistan halda bilmir. Yemek istəyir, içmək istəyir, uyumaq istəyir və salam. Ondan sonra onun başında cürbücür fikirler oyanır. Bazı insanlar olar dahi olar, olar peygamber olar hatta vesaire. Bazı insanlar heyvan olur. Yani normal insandan daha düşük, daha pis bir seviye düşer. Ne olur? Bence bu beyinden geçiyor, baştan geçiyor.
Mənə görə Ermənilər, mən Erməni dilini yaxşı bilmirəm. Ona görə hamısını mənə məlum deyil. Amma onu bilirəm, məsələ, ümumiyyətlə birinci Qarabağ müharibəsinin təxminən 1988 ilində başladığını söyləyir. Həqiqəti mənə görə biraz daha qabaq başlaması. Yəni 87-də Ermənistanda və Qarabağda mitinglər keçirilib, Qarabağ Ermənistanın olsun və s. və s. deyə və daha da arxaya, geriyə gedirsənizsə Sovet Ermənistanında belə Naxçıvan, Qarabağ köhnə Erməni torpaqlarıdır, onları geri almamız lazımdır deyə məqalə və hatta kitab yazan Ermənilər çıxıb. Və bu kitablarda mən onları oxumamışım. Sadəcə sitatdan məni söz edim. Çünki o çoxu Erməni dilində. Amma onu ümid varam ki, gələcəkdə onlar bunları məqalə açığa vurub tərcümə eləyəndə olacaq. Amma sitatlardan belə anlaşılır ki, bəzi adlar, amma onu çəkmək istəyirəm o adları. Çünki o adamlar mənə görə çox pis adamlardır. Çünki onlar bu vəhşəti törədiblər. Onlar deyiblər ki, ha, azərbaycanlılar bu məntəqəyə yatdı, bu məntəqədə olmasınlar, bu məntəqə sırf bizim məntəqəmiz və s. Və mənə görə belə bir mentalitetdən yola çıxaraq, ən sonunda belə vəhşətlər. Mən Almanım, siz bildiyiniz kimi. Almanyada, yəni öz ölkümə böyle öğretmek istemiyorum ama Almanya'nın medeniyeti çok büyük medeniyetti. Ama buna bakmayarak Birinci Dünya Müharibesinden sonraki 10-15 yıl ərzində çok pis bir mentalitete sahip oldu. Yani Naziler güya Yahudiler insan değilmiş vesaire vesaire. Kimi fikirleri adamların başına salmaya başlayabilir ki sonda Xocalıdan eyni vəhşiyyətdə olan dəhşətlərə töyüldü. Yəni hissəsi mənim yəni qısa söyləmək gərəksə çox yəni ilk baxışda adam başa düşə bilməz. Necə olar ki 5 yaşlı bir qızı öldürərsin? Necə olar? Mümkün deyil. Amma insanın başına illərlə, onlarca illərlə bir ideolojiya doldurursanız nəticədə belə bir şeyin çıxması mümkündür mənə görə. Aha. Belə bir həssas məqamda var və bu əslində elə bizim də böyük narazılığımıza səbəb oldu. Söhbət ondan gedir ki, qərb mətbuatı nədənsə bizə çox yer ayırmadı. Nədənsə bizdən çox danışmadı və danışsalar da orada biz tam olaraq haqlı mövqeyimizin dəstəkləndiyini görmədik. Burada konkret, bax, mən deyə bilərəm, yəni siyahlar var ki, orada konkret dərc olunmuş məqalələrdə Azərbaycanla bağlı həqiqətlər öz əksini tapmayıb. Cənab Eys, nə üçün bu baş verdi? Yəni, bax, deyirsiniz ki, qərbdə bəlkə elə məlumatsızlığın nəticəsidir. Bəlkə insanlar istəyir, maraq göstərsin, amma onlara maraqlarını təmin edəcək hansısa media orqanları yaxud ictimai xadimlər düzgün məlumat çatdırmırlar. Nə baş verir? Məncə media aləmi belə işlənir. Yəni media aləmi elə işləmir ki, siz çıxırsınız, yəni bir lövhə var, bir məqalə var. Bəli. Burada tarixi faktlar var, həqiqətlər var. Onu çap eləyirsiniz, hamı xoyar, hamı razı olur, bəzi tənqid edir və s. Bir diskusiyalar yaranır və nəticədə tarixi faktlar az-maz ortaya çıxır. Məncə, əgər elə olsaydı, yaxşı olardı. Bu, ideal bir dünya. Medianın da yəni, iki ölkə arasındakı və ya ikidən fazla ölkənin arasındakı münasibətlərin tarixi var. İndi elə bir vəziyyət yaranmışdı ki, bizdə qərbdə biz ənənəvi olaraq Hristiyan ölkələrdik. Və Hristiyan ölkələrdə Hristiyan cəmiyyətlərinin, kilsələrin və s.
tersleri Müslümanlarınkinden daha büyüktür enerji olarak. Ve Ermeni tarafı bunu hemşire istifade Bu eyleyipler. hemşe bu fakt hemşe orada istifade olunur bir amir kimi belli. Bir de o da var. Son yani ben dedim son 10 yıl erzinde bildiğiniz gibi Avrupa Türkiye münasebetlerinde bir pisleşme görüldü. Hatta Almanya Türkiye arasında bir pisleşme vardı. Ve mesela yani bir nokta ondadır ki biz de o cür o gelişmeleri, o tendansiyalarını öyle istifade edebilir ki ha bakın Azerbaycanlılar onlar Müslümandır. Onlar Türklere yakın bir dilde danışırlar ve onların hamısı aynıdır Aha. ve ondan sonra o soygırım teziyle gelir. Güya 1880 ilinden sonraki olaylar bir başa 1915 ilindeki Anadolu'da Türkiye'deki olaylarla bağlı imiş. Ve bence bunun hamısı Azerbaycanlıların lehine işlemiş ki. Yani haksız olarak bunların hamısının tarihi farkların hiçbir alakası yoktu. Yani ama siz özünüzün varyantını, tarihin özünüzün versiyonunu bildirmeden kabak. Belli. Bu faktlar sizin lehinize Aha. iş. Ve İşte. bu fakt yani bu unsurların bir günde değişmek olmaz. Onları zamanla değişmek olan. Cenab-ı Heyes, Başka aha, buyurun. ben verişimizin ki vakti kısadır. Ben isterdim ki nezerde tuttuğumuz mevzuları ahate edek. Götürelim de Buyurun, sizin buyurun. kitabınız Tanklar Cennette. Siz bu kitabı 2016. yılın April döyüşlerinden sonra neşrettiniz. Sonra 2020'de başka bir kitabınız çıktı üzerinde. Şuşa Qalasının təsviri. Bakın bu kitablardan isterdik məlumat verəsi tamaşaçılarımıza. Adı da çok maraqlıdır. Tanklar Cennette. Tanrılar Cennet'te. Ya ben aslında yeni bir elm adamıyım ama öyle bir şey var. Yani bir kitabı neşrettiğiniz zaman yani böyle yaxşı bir şey olsun, yaxşı bir adı olsun. Tanklar Cennet'te nerede? Bir resim var. Yani bir tank var. Gerçi o var. Yani internette tapabilirsiniz. Birinci Qarabağ Müharibesi'nin bir resim var. Bir tank var. Qarabağ'ın hansı bir yerinde? Belli. Yaxşıların arasında. Ve Abbas Kulu Bakhanov ki Qarabağ tarihinin ilk tarihçilerinin bir tanesidir. 19. yüzyıldır. İrem, Gülistan-ı İrem diye bir kitap yazmış. Qarabağ tarihiyle Belli Abbas bağlı. Kulağa Yani, Bakıhanov'un meşhur onun eseri. adı da yani cennet kimi tercüme edilir. Belli. Yani Qarabağ birçokların gözünde özellikle Azerbaycanlıların gözünde bir cennet kimiydi. Yani tabiatıyla ve de medeniyetiyle orada Natevan olup Vakıf olup, Hacı Beyoğlu'lar olup vesaire vesaire. Ve bence bu bir tezat var. Yani o kadar güzel, o kadar geçenk bir yerde bu kadar da vahşet var. Nece başa düşmek olur. Buna göre ben Cennette Tanklar diye bir ad koydum bu kitabıma. Ha. Sorunuz da öyle mi? Yani neye göre ben o kitapları bu dövürde yazmışım? Belli. Yoksa siz... Ha, birinci kitap bence hiçbir alakası yoktu. Sadece olarak belki bir tesadüf. Yani April 2016'da böyle müharibe başladı. Bence onun hiçbir alakası yoktu. Çünkü elmi bir kitabın bir hazırlanışı, birinci kitabın hazırlanışı bir iki yıl sürer. Yani o kitabı yazma kararı 2014'te verilip hatta. ha. Aha. Ondan sonra o ilde, o ayda çıkması tesadüfiydi. Yani ümumiyetle onu demek istiyorum. Yani Qarabağ'la maraqlanmaya başladığım sebebi mene birçok Azerbaycanlıların müracaat etmesidir. Ha sen Nesrimi'yle araştırmışsan neye göre bizi en çok derinden vuran meseleyi maraq salmıyorsan diye. Ondan sonra ikinci kitabın hikayesi öyle şeydi. Yani o vakta yani öten ilin başında benim 6 aylık bir feslim vardı. Yani başka işlerim yoktu. Daha kabak
Uyğurlarla əlaqədar, qalaqlarla əlaqədar kitablar hazırlamışım. Aha. O vaxtda heç bir vaxt yox. Eyni vaxtda mənə, yəni həmişə oldu ki, bir neçə Azərbaycan dedik ki, hə sən nəyə görə Qarabağla əlaqədar bir məqal daha, bir kitab daha yazmırsan, amma İngiliz dilində olsun ki, biz anlayabilirik. Çünki onların çoxu Azərbaycan dilini, Alman dilini başa düşmür. Yəni, elə bir şey. Aydındır. Daha çox, yəni mənim öz hayatımdaki unsurlara bağlıdır. Aydındır Cənab Pes. Təşəkkür edirik. İlk Biz növbədə teşekkür ederiz. ona görə Sağ ki, olun. Qarabağa məhz Avropadan belə şəffaf və dəqiq baxış nümayiş etdirirsiniz. Buna Çok görə sağ ol, biz sizə çok sağ minnətdarıq və fəaliyyətinizdə uğurlar diləyirik. Çok sağ ol, çok. Sizlere uğurlar arzularım. Çok sağ olun. Özünüzden mükayyet olun. Çok sağ Sağ olun. olun. Qeyd Sağ edək olun. ki, bizim Helalik. həmsöhbətimiz Almanya Gizem Universitetinin elmi işçisi Mikhail Hesse idi. Salamat qalın.